Hər kəs salamlar dostlar, mən Xəyal YouTube kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə texnikal analiz, sıfırdan texnikal analiz seriyamızın indikatorlardan ilkini, yəni RSI indikatorunu keçəcəyik. Bildiyiniz kimi tədris etdiyim bir kursu artıq YouTube'da sizlərlə pulsuz formada bölüşürəm. Artıq istəyirəm ki, hər kəs Azərbaycanda texnikal analizin nə olduğunu, investisiya sahəsinin nə olduğunu, kriptovalyuta bazarını, ümumi olaraq finans hissəsində, investisiya sahəsində biliklərini artırsın və də əlindən gələn 6 illik bazarlama təcrübəmə əsasən öz bildiklərimi sizlərlə bölüşməyə qərarına gəldim. RSI indikatoru isə bizim üçün önəmli bir indikator hesab olunur. Nəinki mənim üçün, dünyada bir çox insan bundan istifadə edir. Hətta belə bir müzakirə mövzusu var ki, indikatorlar çox istifadə olunduqları üçünmü yaxşı işləyir, yoxsa yaxşı işlədikləri üçünmü çox istifadə olunur? Mən düşünürəm ki, çox istifadə olunduqları üçün yaxşı işləyir. RSI indikatoru da dünyada ən məşhur və ən çox istifadə olunan bir indikatordur. Amma heç bir indikatora bel bağlamaq olmaz. Bunu heç vaxt unutmayın. Çünki biz ilkin mərhələdə texniki analizimizi, ilkin texniki analizimizi, dəstələri və müqaviməti qoyduqdan sonra, trendləri seçdikdən sonra onda indikatorlara müraciət edirik, indikatordan biz kömək istəyirik. Çünki price is everything dediyimiz bir anlayış var. Qiymət hər şeydir. Qiymət hara gedirsə, indikator ona əsasən bir şeylər eləməyə çalışır. Yəni siz birbaşa indikatora bel bağlayaraq nəyisə alış və satış eləməyi heç kimə tövsiyə eləmirəm. Gəlin o zaman videoya keçək və baxaq görək RSI indikatoru necədir, necə iş prinsipi var və necə bizə kömək ola bilər. Deməli, biz burada ilkin olaraq RSI yazırıq. Bizim ilk mövzumuz. Burada RSI yazdıqda göreceli güc endeksi, mən indi türkçə istifadə edirəm, siz istəsəz ingilis dilində və s. dillərdə istifadə edə bilərsiniz. RSI onsuz da o dəqiqə yazan kimi çıxır. Aşağıda gördüyünüz kimi RSI indikatoru ortaya çıxır. RSI indikatoru ümumi olaraq qiymətin gücünü orada hesablayır və bizə irəli zamanlarda gələcəkdə nə baş verəcəyi ilə bağlı hər hansısa bir siqnal ötürür. Amma dediyim kimi, heç bir indikatora ümumi olaraq bel bağlamaq olmaz. Bəs bu indikator hansı prinsiplə işləyir və bizə necə kömək edə bilər? Fikir verirsinizsə, bu xəttlər var. 70 xəttidir bu, bu da 30 xəttidir. 70-in üzərinə çıxırsa RSI, bu həmin coinda çox güclü alışların olduğunu göstərir. Yəni artıq qiymət alışa doyur. RSI şir deyirik biz buna trade aləmində. 30-dan aşağı enirsə, çox güclü satışlarla qarşılaşır. Həmin coin deyirik. Və RSI dibidə olanda, 30-un altında olanda alış olaraq bunu qiymətləndiririk. 70-in üzərində olduqda isə biz bunu satış olaraq, qiymət çox alındı və artıq RSI şişdi və biz artıq satış etməliyik olaraq başa düşürük. Amma yenə qeyd etdiyim kimi, sırf RSI 30-un altında və yaxud da 70-in üzərində oldu deyə hər hansısa bir alış və satış eləməyi tövsiyə eləmirəm. Qiymətdə də biz burada görə bilərik. Misal üçün, burada 30-un altındadır. RSI altda olduqdan sonra qiymət yüksəlməyə başlayıb. Burada RSI artıq 70-in üzərindədir. Təpələrdən sonra qiymət düşən tendensiyaya başlayıb. Düşdükdən sonra RSI 30-un altına gəlib və qiymət yüksəlməyə başlayıb. Yəni bu formada RSI bizə müəyyən məlumatları ötürür. Bəs RSI-dan bir başqa formada necə istifadə etmək olar? Hamımızın ən çox istifadə etdiyi növlərdən biri də əslində pozitiv və negativ uyğunsuzluqlar var RSI indikatorunda, hansı ki biz traderlər bunları çox sevirik. Qeyd etmək istəyirəm ki, bu tip uyğunsuzluqlar 4 saatlıq, 1 saatlıq, 1 günlük, yəni daha yüksək intervallarda yaranırsa, daha yaxşı və daha dəqiq işləmə faizi hardasa 85-90% olur, o nəzərə alın. Yəni 1 dəqiqədə 5 dəqiqəlikdə hansısa bir negativ və yaxud da pozitiv uyğunsuzluq axtarmayın deyə deyirəm. Bəs bu pozitiv uyğunsuzluq necə meydana gəlir? Qiymət düşdükcə alçalan diblər yaratdığı halda RSI yüksələn diblər yaratmağa başlayır. Və bunu ən çox 2 və 3 dibdə biz görməliyik. Yəni qiymət belə
düşdüyü halda RSI bu formada yüksəlirsə, biz bunu negativ və yaxud da daha doğrusu pozitiv uyğunsuzluq adlandırmamalıyıq. Yəni çox sadə şəkildə qiymət düşən dib yaratdı, RSI yüksələn dib yaratdı. Bizim üçün kifayətdir. Bəs negativ uyğunsuzluq nədir? Pozitiv uyğunsuzluğu biz diblərdə axtarırıq. Negativ uyğunsuzluğu isə biz təpələrdə axtarırıq. Təpələrdə isə qiymət yüksələn təpələr yaratdığı halda RSI düşən təpələr yaradır. Buna biz negativ uyğunsuzluq deyirik. Bu səbəbdən də biz qiymətin hansı istiqamətə gedəcəyi ilə bağlı bizdə bir fikir formalaşır. Amma yenə deyirəm, bunu hər dəfəsində deyəcəm. RSI-da pozitiv uyğunsuzluq və yaxud da negativ uyğunsuzluq gördük deyə hansısa bir əməliyyat açmaq olmaz. Qiymətdən biz təsdiq gözləməliyik. Gəlin bunu qrafik üzərində baxaq görək. Həqiqətən bu işləyirmi? Misal üçün, burada qiymətin təpələri yüksəldiyi halda RSI-nin təpələri aşağı düşür və ondan sonra da gördüyünüz kimi düşüş başlayır. Və yaxud da gəlin dibdən hansısa bir uyğunsuzluq tapaq. Misal üçün, baxın, bu dibdə RSI yüksəlib, qiymət isə burada düşüb. RSI yüksəlirdi, qiymət düşürdü. Və yaxud da yeni birini axtarıb tapa bilərik sizlərlə. Dediyim kimi, negativ uyğunsuzluqlar dibdə, pozitiv uyğunsuzluqlar, daha doğrusu negativ uyğunsuzluqlar təpədə, pozitiv uyğunsuzluqlar isə dibdə axtarılır. Daha sonra isə biz burada görə bilərik, burada qiymət yüksələn təpələr yaratdığı halda RSI-da düşən təpələr yaradıb. Bu səbəbdən də qiymət başlayıb düşməyə. Yəni, bizim ilkin olaraq RSI-da nəzərə almalı olduğumuz 70 və 30 xətti arasında baş verən hadisələr, yəni qimətin təpələr yaratdığı hissədə artıq RSI şişirsə, təbii ki, biz burada texniki analizimizi etməliyik. Əgər qiymət şişibsə və RSI 70-in üzərindədirsə, yəni satış hissəsinə keçməkdə başlaya bilərik, yəni daha məqbuldur. Lakin əgər 30-un altına düşübsə və qiymət də artıq dəstəyinizə yaxınlaşıbsa, orada alış düşünmək olar. Yəni, ümumi olaraq RSI-nin iş prinsipi bundan ibarətdir və yenə qeyd edirəm ki, hansısa bir indikatora güvənərək və yaxud da botlara güvənərək trade eləmək olmaz. Hər şeydə bir manuallıq, insan əli olmalıdır deyə düşünürəm. Yəni, mən AI-ın gücünə inanıram, AI-dan istifadəyə də qarşı deyiləm, özümüz də istifadə edirik. Bizim VIP Community kanalımızda da orada bizim amma manual çəkdiyimiz qrafiklərə əsasən siqnallar gəlir ora. Yəni, yenə deyirəm, qiymətin iş prinsipini əgər aydınlaşdıra bilsəz, onda sizə çox rahat indikator da yaradıla bilər, AI-dan da istifadə edə bilərsiniz, yəni hər şey mümkün olur. Amma qiymət hər şeydir. Hər hansısa bir indikatordan istifadə etməmişdən əvvəl qiymətin hara gedəcəyi barədə özünüzün texniki analizdən təsəvvürünüz olsun. Ümid edirəm video sizin üçün faydalı oldu. Videonu bəyənməyi, kanala abunə olmağı, dostlarınızla paylaşmağı unutmayın. Telegram kanalında da biz fəaliyyət göstəririk. Bizi oradan izləməkdə unutmayın. Sağ olun, salamat qalın.